baxın, ata yurdunuz. Allah bəylərdən yara rəhmət eləsin. Hal-hazırda Bəlbəyli kəndindəyik. Giririk Bəlbəyli kəndinə. Düz deyə evinizin yerini tanımasam da, amma elə ümumi çəkiliş edirəm yol qırağı. Ben atayım bak. Kaban yediye çıkan yol. Kabak tepe. Bak. Bak dağılmış evler. Allah beyler dayı rahmet eylesin. Dilgam dayı Allah size can sağlığı versin. Gelin bu kendine. Hadi o toya geçin. O da o tepeni geçebilsek. Darıxını sıxma. Neye? Darıxını sıxma. Darıxını. Burada bir şey. Bizimkilerden bir şey. Ama ışık çekirler. Bak ışık sorbaları var. Bunun sesini kesirem o bak. Bunun sesini kesirem. Bak beyler. Baba yurdum. Bəlbəyli kəndi. Özümə borç verdim. Dedim bir çəkim. Uzbar. Başqarı dağlar. Allah cəmi ölənlər Allah rəhmət eləsin. Allah Zöhrənə niyə də rəhmət eləsin. Burada da bak böyle evler var. Burada da böyle evler var. Bəlbəyli kəndindəyik hal-hazırda. Bak böyle ev de var burada. Bu vaxtki evlerdi dağıtmayıblar. Allah'ın bu gününe şükür. İki ayağımız bu torpaqlara deyik. Gördünüz atı böyle evler yalandan böyle uzanın. Burada girmenin. Arının içinde olan. Arı yeşilleri. Kabaktan ağa hanım meşesini görürüm. Her yeri geldi bir daha. Şunun yanına geçsin. Hesin, hiççi değilsin. Vay amin neydi? Başında sirkelerini ye, yakışı düşün. Ya öyle bir az da olsa hiç olmasa görsünler. Bak ben hatayı. Bak ben atayım, mamamı bu yollarla kasırdıf getirmiştim, bu meşe yollarıyla. O vaxtı kasırtmıştı mamama. Vəsilə mamama bak. Gel bak, bu kənddə toyun olubdu sənə. Kənddən çıxırıq, baxın. Bu kadar bəs eləyər mənə elə gəlir. Sağ olun. Gözümü çəkin də bir qədər elə özüm də düşün. Qoy görsünlər ki, mən də gəlmişəm babama. Helalik bu kadar.